Bizlər ətrafımızı sevgi ilə əhatə etməliyik. Adətən gənclər məscidə getdikləri zaman oradakı bəzi müsəlmanların onlara qarşı xoşgörülü davranmadığını görürlər. Onlar gənclərə qəribə baxışlarla baxırlar. Çox hallarda isə bu, gənclərin geyimləri, saç kəsimləri ilə bağlı olur. Gənclərin də onların geyindikləri kimi geyinmələrini istəyirlər. Bu gənclər məscidə gəlirlər, Allahın evinə gəlirlər. Ancaq bilmək lazımdır ki, əgər bu kimi şeylərə fikir bildirmək istəyirsənsə, o zaman bu gəncləri xoş, güləri üzlə qarşılamalısan və inşallah sabah həmin şəxslər daha uyğun formada məscidə gələrlər. Amma əgər biz gəncləri, sən burada nə gəzirsən, abala, yolunu azmısan, bu geyimlə hara getmək istəyirsən, bulvar o tərəfdədir deyiriksə, o zaman bu çox yanlış hərəkətdir. Bu tipli sözlər insanları yaxşılıqdan, Allahın evindən uzaqlaşdırar. Məscidə gələn hər kəs digərlərini narahat etmirsə və digərlərinin namaz qılması üçün şərait yaradırsa, artıq ən yaxşı insanlar arasındadır. Namaz barəsində çoxlarının da bilmədiyi, Peyğəmbərimiz sallallahu aleyhi və səlləmdən gələn çox maraqlı bir hədis vardır. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm deyir ki, sizin ən yaxşılarınız namazda olarkən çiyinləri ən yumşaq olanlardır. Məscidlərdə cəmaat namazı qılınarkən bunun şahidi oluruq ki, sonradan namaza qoşulan bir insan cərgənin sonundakı kiçik bir yerdə bir təhər özünü safa yerləşdirir. Bu zaman yanındakı da onu sıxışdırmağa başlayır. Sanki həmin insanlar özləri səcdəyə gedərkən yanındakına yer qalmadığından əmin olmaq istəyirlər. Çox güman ki, məsciddə namaz qılanların əksəriyyəti bu cür halla qarşılaşıblar və hamımız da bunu anlayırıq. Və əgər sən Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin hədisində bildirdiyi ən yaxşı insanlar arasında olmaq istəyirsənsə, hədisdə də deyildiyi kimi, sizin ən yaxşınız namazda olarkən çiyinlərini sərtləşdirməyən şəxslərdən olmanız lazımdır. Əgər biri namaza sonradan qoşulursa və sən onun ibadət etməsi üçün yer edirsənsə, ola bilsin bu hərəkətinə görə Allah Azza və Cəllə sənin üçün cənnətə yer ayıracaqdır. Odur ki, növbəti dəfə namaza durarkən, kimsə sonradan gəlsə, onun üçün də yer ayırmağı nəzərində saxla və belə de, ola bilsin mən indi biraz narahat olacam, amma ey Rəbbim, mənim üçün cənnətində yer ayır. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.